2014-2018-ci illər dövlət proqramının icrasının ikinci il dönümünə həsr olunan konfransda Prezident İlham Əliyevin qarşıya qoyduğu vəzifələr haqqında məlumat verən Mərkəzi Bankın sədri Elmar Rüstəmov bildirib ki, dövlət başçısının uzaq görən siyasəti nəticəsində yaradılmış siyasi sabitlik, güclü iqtisadi potensial, vaxtında aparılan islahatlar, neft amilindən asılılığın azaldılması, biznes mühitinin təkmilləşdirilməsi, sahibkarlığın inkişaf etdirilməsi ölkə iqtisadiyyatının mənfi təsirlərə qarşı dayanıqlığını təmin edib. Gəlirlərin azalmasına baxmayaraq, əhalinin sosial müdafiəsi gücləndirilir, bir sıra sahələrdə çalışan işçilərin maaşları, sosial müavinətlər artırılıb. Görülən işlər, lisensiyalaşdırma sisteminin təkmilləşdirilməsi, investisiyaların təşviqi və qeyri-neft məhsullarının icrasının stimullaşdırılması sayəsində dövlət başçısı tərəfindən qəbul edilən qərarlar özəl bölmənin inkişafında mühüm əhəmiyyət kəsb edir. Qarşılıqlı dialoq şəraitinə keçən görüşdə Elman Rüstəmov onu da qeyd etdi ki, Neftçalanın sosial-iqtisadi inkişafı ilə bağlı layihələrin icrasında Mərkəzi Bank rayonla əməkdaşlığa hazırdır. Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri Arif Rəhimzadə qeyd edib ki, 2014-2018-ci illər üçün regionların sosial-iqtisadi inkişafı dövlət proqramının ikinci ilin yekunlarına həsr olunmuş konfransda Prezident İlham Əliyevin verdiyi tapşırıqların icrası ölkənin, eləcə də Neftçalanın inkişafı üçün böyük imkanlar yaradır. Görüş iştirakçılarını maraqlandıran suallar cavablandırılıb, bir sıra təkliflər səsləndirilib. Təkin Əliyeva, Rəhman Məlikov, Dünya TV.